TikTok sosial şəbəkəsində 9 yaşlı övladı Adəm Mirzəyev ilə canlı yayıma çıxan və videolar paylaşan Ağcabədi rayonunun Hüslük kənd sakini Sadiq Mirzəyev barəsində tədbir görülüb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi məlumat verib. Elşən Hacıyev bildirib ki, az yaşlı və yeniyetmələrlə bağlı məsələlərə həssaslıqla yanaşılır. Ağcabədi rayon Hüslük kəndində yaşayan az yaşlı Adəmin TikTok sosial şəbəkəsində atası ilə paylaşdığı neqativ videolarla bağlı tədbirlər görülüb deyib. Qeyd edək ki, 9 yaşlı Adəm Mirzəyevin atası ilə birgə canlı yayımlar açması, nalayiq ifadələr işlətməsi, gələcək tərbiyəsinə neqativ təsir edə biləcək mövzularla bağlı müzakirələr aparması cəmiyyətdə birmənalı qarşılanmayıb. Xatırladaq ki, daha əvvəl Adəm Mirzəyevin söyüş söydüyü videosunu paylaşan həmkəndlisi Samir Ələskərov həbs edilib. Tərbiyəsizlik psixi pozuntudurmu? Bu sualımızın cavabını isə tibb bilimləri doktoru professor Zəfər Əliyev cavablandırıb. Burada sadəcə o söhbət tərbiyəsizlikdən gedir və eyni zamanda valideynin övladına qarşı məsuliyyətsizlikdən. Başqa bir söz burada mən tapa bilmirəm. Eyni zamanda da bu xəbərlə yenə də o mövzunu aktuallaşır, həmin o mövzu. Bu TikTok şəbəkəsi hətta ayrı-ayrı tədqiqatlar aparılıbdır və xüsusilə TikTokun insan psixikasının mənfi təsiri sübut olunubdur. Ümumiyyətlə, sosial şəbəkələr depressiya yaradan əsas amillərdən biridir, deyə tibb elmləri doktoru professor Zəfər Əliyev fikrini tamamlayıb.